Dayaq Vətən Müharibəsi əlillərinə və şəhid ailələrinə dəstək təşkilatı, Beniliks Azərbaycanlılar Konqresi, Azərbaycan Respublikasının Vəkillər Kollegiyası, İdə Parfümeriya və Konor İnşaatın birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illiyi çərçivəsində Dünya Azərbaycanlıların Həmrəylik Günü və Vəkillər Günü ilə bağlı şəhid ailələrinin və Vətən Müharibəsi əlillərinin hüquqlarının müdafiəsi sahəsində xüsusi xidmətlərinə görə vəkillərin təltif edilmə mərasimi keçirilib. Təltif edilmə mərasimində millət vəkilləri, vəkillər, şəhid ailələri, qazilər, ictimai siyasi fəal şəxslər iştirak edərək çıxış ediblər. Mərasimdə çıxış edənlər Ulu Öndər Heydər Əliyevin hüquqi dövlət quruculuğu sayəsində gördüyü uğurlu fəaliyyətdən söz açıblar. Bildiriblər ki, ümummilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi dövrdə şəhid ailələrinin və vətən müharibəsi əlillərinə daimə diqqət və qayğı ilə yanaşıb. Natiqlər onda bildiriblər ki, Ulu Öndərin əsasını qoyduğu hüquqi sosial siyasət kursu Müzəffər Prezident İlham Əliyev tərəfindən müvəvvəqiyyətlə davam etdirilir. Ulu Öndərimizin 100 illiyi tədbirləri çərçivəsində Dayaq Bir Hökumət Təşkilatının və o cümlədən də Beniliks Azərbaycanlıları Konqresini və bu prosesdə yaxından iştirak edən Nərmanov rayon İcra Hökumiyyətinin bu fəaliyyətinə görə öz dərin minnətdarlığımı bildirirəm. Çünki görülən işlər o zaman dəyərli olur ki, atılan adımlar o zaman dəyərli olur ki, onların qiyməti verilir. Və siz də bizim şəhid ailələrinin, qazilərimizin bu fədakarlığını hər zaman yüksək qiymətləndirirsiniz. Mən bunu bu illər ərzində müşahidə etmişəm və təşkil olunmuş tədbirlərdə iştirakımızla və sizin orada çəkdiyiniz bu əziyyətlə və onların hər bir probleminə yaxından olmağınızla mən şəxsən tanış olmuşam. Və Vəkillər Kollegiyasına da öz dərin minnətdarlığımı bildirirəm. Bayaq biz söhbətimizdə də müəyyənləşdirdik ki, həqiqətən də bizim insanlarımıza çox dəyərli yardımlar göstərilmişdir, hüquqi istiqamət verilmişdir. Bəzən adi bir söz, adi bir istiqamət insanlarımızın o çətinliyinin, bəzən anlaşılmazlığının, bəzən isə müəyyən bir problemlərin həllində mühüm rol oynayır. Amma bununla yanaşı hüquqi yardımın göstərilməsi çox mühümdür. Ulan dəyəmizin 1999-cu ildə vəkillər və vəkillər haqqında qanuna əsasən 28 dekabr vəkillər günü elan edilmişdir. Mən də bu münasibətlə bütün vətənpərvər işgüzar vəkilləri rəşdən təbrik edirəm. Qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günü münasibətilə dünyada yaşayan bütün həmvətənlərimizi və o cümlədən buzdaşı bütün dostlarımızı ürəkdən təbrik edirəm. Beniliks Azərbaycanlıları Konqresi hörmətli Elsəvər Məmmədovun salamlarını sizə çatdırıram. Bilirsiniz ki, Elsəvər müəllim daima Azərbaycan həqiqətlərinin beynəlxalq aləmə çatdırılması işində fəaliyyət göstərdiyi Avropada çox böyük işlər həyata keçirir və bu istiqamətdə olan fəaliyyəti də təbii ki, Azərbaycanlılar tərəfindən, dövlətimiz tərəfindən daim dəyərləndirilir, qiymətləndirilir. Eyni zamanda sizə məlumat üçün deyim ki, Yəsəvər müəllim hal-hazırda Avropada fəaliyyət göstərməklə yanaşı bir həcc ziyarətindədir və sizinlə birlikdə onun Allahdan qəbul olmasını diləyək ziyarətinin. İnşallah oradan onun salamları da var ki, bugünkü tədbir günü münasibəti ilə həm Dünya Azərbaycanlıların Həmrəylik günü, eyni zamanda Vəkillər günü münasibətində bütün vəkillərimizi səmimi qəlbdən təbriklərini bizə çatdırmağı deyibdir və biz də üzərimizə düşəni etməyi özümüzə borc bildik. Nərmanov İcra Hakimiyyətinin rəhbəri Elkin müəllim başda olmaqla bütün icra hakimiyyət kollektivi əlbəttə ki, əziz şəhid ailələrini, valideynlərini və qazilərimizi həmişə diqqətdə saxlamalıyıq. Əlbəttə, burada məndən öncə çıxış eləyənlər və aparıcımız da Heydər Əliyev ili haqqında, Heydər Əliyevin Azərbaycana etdiyi xidmətlər haqqında qısa da olsa mən deyərdim ki, bu elə belə bir anons deməkdir. Amma onun gördüyü işləri biz dövlətimizə, Azərbaycana elədiyi xidməti danışmaq istəsək, biz aylar, bəlkə illər də buna yetməz. Çünki Ulu Öndərin xidmətləri doğrudan da belə deyərəm də dünyaya sığmaz bir xidmətlərdir.
Biz elbette ki gurur duyuruq ki, bizim belə ümummilli liderimiz olub. Biz ona görə xoşbaxt aldıq. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevə buradan təşəkkürümü bildirirəm. Hər bir Azərbaycan vətəndaşının, dünya Azərbaycanlarının adından, dünyada yaşayan Azərbaycanlıların adından düğünləri, biz həmən o bayramı da qeyd edirik ki, bizə bu zəfəri yaşatdı. Dayaq. İctimai birliyinə ümumiyyətlə təşəkkür edirəm. Təşəkkür edirəm ki, bu cür ümumi missiyanı, ağır missiyanı üzərinə götürüb. Mənim olduğu kimi 44 günlük vətən müharibəsində başlayan Müzəffər Ali başkomandan olmaqla ordumuzun əsgərləri bu qələbəni əldə etdilər. Bizim şəhidlərimiz oldu, müharibələrimiz oldu. O baxımdan həmin müharibə illərinə, şəhid ailələrinə dəstək olmaq, yardım etmək bizim hər birimizin borcumuzdur. Məhz bununla əlaqədar olaraq üzvü olduğum Azərbaycan Respublikasının Vəkillər Kolleqiyası, Vəkillər Kolleqiyasının rəyasət heyəti 9 dekabr 2020-ci ildə qərar qəbul edərək şəhid ailələrinə və qazilərə ödənişsiz hüquqi yardım göstərilməsi, o cümlədən məhkəmədə ödənişsiz təmsilçilik və bağlı qərar qəbul edilmişdir. Bəs bundan sonra kollegiyanın sədri Cənab Anar Bağırov tərəfindən verilmiş göstəriş əsasən ölkədəki vəkil büroları tərəfindən yüzlərlə ayrı-ayrı yerlərdə şəhid ailələrinə və qazilərə ödənişsiz hüquqi yardım göstərilmişdir. Bundan sonra da şəxsən bizim təmsil etdiyimiz vəkil bürosu və digər vəkil büroları olaraq şəhid ailələrinə və qazilərə ödənişsiz hüquqi yardım göstərməyə hazırıq. Razı müəllimin adından, Milli Zəfər Partiyası üzvləri adından hər birizə təşəkkür edirəm və belə bir tədbirin ərsəyə gətirilməsində dəstəyi və köməkliyi olduğu üçün Dayaq təşkilatının sədri Qalib bəyə də öz minnətdarlığımı bildirirəm. Həqiqətən də müharibə dövrü çox bir çətin bir zamanda oldu və bu zamanlar ərəfəsində şəhid ailələrinə, qazilərə göstərilən köməklik bu unudulmamalıdır. Çünki burada xalq-dövlət birliyi tandemi yaşayırdı və bu dayaq təşkilatı da, dayaq qrupu da bu təşkilatlardan olub ki, hər zaman şəhid ailələrinə, qazilərə öz dəstəyini əsirgəməyiblər. Tədbirlə bağlı Dayaq Vətən Müharibəsi əlillərinə və şəhid ailələrinə dəstək təşkilatının sədri Qalib Əliyev çıxışında bildirib ki, Ümummilli lider Heydər Əliyev zəngin və çoxşaxəli fəaliyyətində hüquqi dövlət quruculuğu, demokratik cəmiyyət hər zaman ön planda olub. Dahi lider Heydər Əliyev ölkəmizə rəhbərlik etdiyi dövrdə şəhid ailələrinin və vətən müharibəsi əlillərinə hüquqi problemlərin aradan qaldırılması sosial problemlərin həllində xüsusi diqqət göstərib. Bu görüşümüzün əsas səbəbkarı bizim vəkillərimizdir. Bildiyimiz kimi ölkəmizdə 28 dekabr vəkillər günü kimi qeyd olunur. Və biz də ictimai təşkilat olaraq vəkillərimizin, o vəkillər ki, şəhid ailələrimizlə bağlı, qazilərimizin hüquqi məsələlərindən, problemlərindən bağlı hər dəfə bizim təşkilat olsun, digər təşkilatlar olsun, fərdi münasibət zəminində olsun onlara öz dəstəyini ifadə ediblər. Və bildiyiniz kimi, dayaq təşkilatı dəfələrlə hüquqi yardım aksiyaları keçirdi, hüquqi mariflənmə aksiyaları keçirdi və o tədbirlərin hər birində bizim dəyərli vəkillərimiz, vətənpərvər vəkillərimiz öz dəstəyini ifadə ediblər və təmənnasız onlara hər zaman xidmət göstəriblər. Buna görə əziz vəkillərimiz, sizə dərin təşəkkürümüzü bildiririk. Həm dayaq təşkilatı adından, həm burada yerləşən qazilərimiz adından, şəhid ailələrimizin adından hər birinizə dərin təşəkkürümüzü bildiririk. Şəhid ailələrinə, qazilərimizə olan diqqət bizim üçün bu diqqətin fonunda duran məhz bizim Ali Başkomandanımız birinci elə Cənab İlham Əliyevin özüdür. Və hər kəs şəhid ailələrinə, hər kəs ki, fərq eləmir cəmiyyətdə statusundan asılı olmayaraq şəhid ailələrinə və qazilərimizdə hər hansı bir diqqəti təbii ki, öz imkanı dairəsində, öz gücü dairəsində göstərə bilirsə bizim üçün, yəni bir ictimai təşkilat olaraq mən bunu deyirəm, cəmiyyətin ən üstün insanları olardı. Və siz də bu dəstəkdən heç vaxt geri qalmamısınız. Sizi təbrik edirəm, gününüz mübarək olsun. Qeyd edək ki, tədbirdə incəsənət ustaları milli vətənpərvər ruhda ifalar səsləndiriblər.
Ulu Öndərimizin 100 illik yübleyinlə əlaqədar olaraq keçirilən tədbirlər silsiləsindən həqiqətən də mühüm bir tədbirdə iştirak edirik. Çünki bizim hər birimizin gözümüzün işıqları və bizim Azərbaycanın torpaqlarının azad olunmasında mühüm rol oynamış qazilərimizlə birlikdə bu tədbirdə iştirak etməmiz ayrıca bir zövq verir və qürurlu bir tədbir rol funksiyasını daşımaqda bu da çox mühüm bir faktordur. Və ikinci məsələ isə ondan ibarətdir ki, vətən müharibəsində iştirak edən bizim qazilərimizin hüquqlarının müdafiəsində onların istər sonraki həyatlarında, istərsə də mülki həyatda fəaliyyət göstərmələrində müvafiq şəkildə, qanunvericiliyə uyğun şəkildə bu yardımın göstərilməsində, hüquqi yardım göstərilməsində bizim vəkillərin rolu çox önəmlidir və bu prosesdə yaxından iştirak etdiklərinə görə də biz həm onlara minnətdarlığımızı bildiririk, həm də ümumiyyətlə hər bir vətəndaşın öz hüquqlarını bilməsi çox mühüm əhəmiyyət kəsb edir. Bu işdə mən bizim vəkillərə də uğurlar arzulayıram və bizim 100 illik tədbirlər çərçivəsində bu tədbiri təşkil etmiş dayaq qeyri hökumət təşkilatına da öz minnətdarlığımızı bildiririk və inanırıq ki, Azərbaycanın fərqli bir coğrafiyada, fərqli bir geopolitik məkanda uğurlu bir dövlət modelini ortaya qoyması hər bir vətəndaşımız kimi qazilərimizin də zəhmətlərinin puça hədər getməməsinin bir nümunəsidir və Ali Başkomandanın rəhbərliyi altında xalqımız bayraq altında, Azərbaycan bayrağı altında sıx birləşərək indi o möhtəşəm bayrağı Qarabağın bütün bölgələrində dalğalandırır. Bu da bizim xalqın nə qədər qəhrəman və nə qədər öz qarşıya qoyduğu milli ideyalar uğrunda dayanmadan və geri dönmədən mübarizə aparmasının bir nümunəsidir və buna görə də biz həm qürurluyuq, həm sevincliyik və qarşıdan gələn Dünya Azərbaycanlılarının həmrəylik gününə təsadüf etməsi də bu tədbirin ayrı bir önəm daşıyır və hər birimiz bir qürurlu xalq kimi Cənab Ali Başkomandanın ətrafında sıx birləşərək bundan sonra da böyük uğurlar qazanmamız üçün mümkün ola biləcək bütün adımları atacağıq. Təbii ki, bizim üçün həssas təbəqə ilə davranış, şəhid ailələrimizlə, qazilərimizlə davranış ilk növbədə bizim üçün nümunə bizim ölkə başçımız, Ali Başkomandanımız Cənab İlham Əliyevdir. O yüzden biz de vətəndaş cəmiyyəti olarak şəhid ailələrimizə, qazilərimizə fərqi yoxdur. Cəmiyyəti statusundan asılı olmayaraq hər kəsin göstərdiyi diqqətə qarşı biz de öz diqqətimizi ifadə edirik. Və bu şəkildə gördüyünüz kimi bu tədbirlərdə yenə şəhid ailələrimiz, qazilərimiz iştirak edir, ictimaiyyət nümayəndələri iştirak edir. Və bu tədbirlər cəmiyyətin müxtəlif kəsimlərinlə bağlı əlamətdar günlərdə yenə də davam edəcək. Bugünkü tədbirə dəvət olmuşam, çox şadam, çox sevindim. Allah Məcid müəllimdən razı olsun. Yaddan çıxartmır biz şəhid analarına. Həmişə yanımızdadır, dəvət eləyir, var olsun, Allah razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yaxşı ki, belə tədbirlər olur, şəhid ailələri dəvət olunur, unutmurlar, unutdurmurlar. Allah razı olsun. Biz həm dayaq təşkilatının rəhbərinə, həm Benim Azərbaycan Konqresinin rəhbərinə və Vəkillər Kollegiyasına öz təşəkkürümüzü bildiririk ki, bugün Əlamatlar günündə, yəni Vəkillər günü münasibəti ilə vəkilləri toplayıblar və burada təltif edirlər. Bildiyiniz kimi, dövlətin prioritet məsələlərindən biri də şəhid ailələrə, qazilərə dəstək verməkdir. Həmsinin biz də vəkil kimi də bizim üzərində düşən əsas vəzifələrindən biri də həm Vəkillər Kollegiyası olaraq, həm dayaq təşkilatı olaraq şəhid ailələrin, qazilərin hüquqlarının müdafiəsi ilə bağlı əlimizdən gələn etməkdir. Sony Music Studio.